Hər kəs salam, mən Abdullah. Bu gün sizə Tseyn Universitetinin tatilini edəcəm. Bu da proyekt nədir, nə dedin, nə şey, hamısı haqqında məlumat verməyə çalışacağım. Daha çox da proyektdən gəlməyəsə, yorum atıraq bilmə bilmə yerdən. Mən söhbətdən keçəcək video. Gördük ki, saatimizin ana planı bu şəhətdə daha səhifə açır dostlar. Burada ilk öncə Join Now deyir, dostlar, burada qeydiyyatdan keçəcək. Join'a bir dəfə tıkladıqdan sonra, qarşımızda belə bir səhifə açır. Bizdə burada telefon nömrəsi deyir dostlar. Telefon nömrəmizi öz ölkəmizin telefon nömrəsini seçirik. Mən indi Azərbaycan telefon nömrəsini seçirəm dostlar. +994. Bunu buradan tapım, aha, tapdım. Daha sonra öz nömrəmi yazıram dostlar. Hər kəs öz nömrəsinin daxilində. Daha sonra pasport deyir. Bura, burada göstərilən pasportu bir dəfə yazıram və giriş etməyə tıklayıram. Gördüyünüz kimi no does next deyir dostlar. Mən burada mən burada qeydiyyatdan keçməliyəm. Sign up here deyirəm dostlar. Sign up here deyirəm. Buradan qeydiyyatdan keçirəm. Yenidən qeydiyyatdan keçmək üçün buradan telefon nömrəmi tapıram dostlar. Biraz aşağı indirəm. Biraz çətindir buradan acaba nömrəni tapmaq. Amma yenə də çətin məsələ deyil. 1-2 saniyənin içərisində tapmaq olur. Tapdıqdan sonra bura nömrəmi yazıram. Daha sonra. Bəli dostlar, artıq mən bütün hər şeyi yazdım dostlar. Parolları göstərmirəm çünki o parollar burada görsənir. Onun əvəzində dostlar birbaşa bura giriş edəcəm. Signal dəfə tıklayıram və avtomatik şəkildə register successdir. Burada qeydiyyatdan keçdim dostlar. Buna tıklamaq mənim kifayət edir dostlar. Gördüyünüz kimi artıq səhifə qarşıma açılır. Burada gördüyünüz kimi bizə məlumatlar verir dostlar. Nədir, nə dedin, nə işləyir və s. haqqında. Bunların Telegram səhifələri və s. və Club Partners deyib burada iştirak edə bilərik. Paylaşmaq üçün də buradan paylaşa bilərsiniz. İndi mən buradan çıxıram dostlar. Buradan da çıxacağam. Bura necə pul yatırmaq olar? Burada pul yatırmaq üçün valid bölməsinə bir dəfə daxil olub. Bizə belə bir adres verir dostlar. Adresi kopyalayım. OK deyirəm dostlar. Adresi kopyalayım dostlar. Gəlin Binance hesabıma. Vizdrav deyirəm. Buradan adres deyir dostlar. Bura bu adresi yapışdırıram. Yapışdırdıqdan sonra mənə Tron TR20-ni seçdi. Avtomatik olaraq mən bura nə qədər yatacağam? Mən bura 101 Tron yatacağam dostlar. 101 Tron yazdıqdan sonra aşağı enirəm. Hətta 1001 yazdım bir dəqiqə. 101 dostlar. 101 Tron yazıram. Vizdrava bir dəfə tıklayıram. Daha sonra continue deyirəm və get kod deyirəm dostlar. Hesabıma kodların gəlməyini gözləyirəm. İndi hesabıma gələn kodları bir-bir bura daxil edəcəm sizin gözünüzün qarşısında. Artıq telefon nömrəmə kod gəldi. 851 896. Bəli, bu telefon nömrəmə gələn kodu. İndi daxil olum e-mailimə gələn kodu bura daxil edəcəm. Biraz problemli dostlar, məndə e-mail indi açılsın. Aha, açıldı. Kod da gəlib dostlar. Kod 638918. Bəli, yazdıqdan sonra da bir dəfə tıklayıram. Artıq rahat bir şəkildə mən burada qeyd, yəni pulumu çəkdim dostlar. Siz də daxil olub saytə rahat bir şəkildə komplet, yəni depozit edə bilərsiniz. Komplet tıklayıram dostlar. Hesabıma pulun gəlməyini gözləyəcəm. Mənim hesabıma pul gəlsin dostlar. Daha sonra videoya hamımız bir yerdə davam edərik. Burada gördüyünüz kimi mənim ən son çəkimin görsənir dostlar 100 tron olduğunu. 2 saniyə gözlə yatsın. Gözlə. Hələ confirmation olmayıb. Binasdan çıxdıqdan sonra davam edir. Bəli dostlar, artıq 5 dəqiqə keçəcəm. Adaya 6 dəqiqə. Mən yəni bilirəm ki 3 dəqiqədən sonra onaylanır. 5-6 dəqiqə keçməyin gözləyirəm ki tam onaylansın dostlar. Hesabımızı bir dəfə yeniləyə və buradan pulun çıxdığını avtomatik olaraq gözəl bir şəkildə görək dostlar. İndi 2 saniyə gözləmək bütün kifayət edəcək. Biraz internet yavaş olduğuna görə məndə gec açılır. Amma sizdə də vizdra verdikdən 2-3 dəqiqə sonra birbaşa hesabınızda görə bilərsiniz. Sadəcə mən sübut olsun deyə 100 tron çıxdığını göstərirəm buradan gördüyünüz kimi. Bütün TXT və s. burada dostlar. Daxil özdə yox ola bilərsiniz. Çeyn Universitetə daxil olan. Buradan dostlar məsələ sizə göstərirəm. Bir də burada BNB kimi yatırım edə bilərsiniz. BNB yatırım eləmək dostlar burada BNB connection deyirsiniz və minimum yatırımı 0.01 BNB olduğunu görə bilərsiniz. Biz Tronla davam edirik dostlar. Tron seçirəm, vizdra bölməsində burada vəsait dostlar. İndi mən buradan S3 dəfə tıklayacağam. Necə buradan səhifəni yeniləyəcəm? Bir dəfə F5-ə tıklayıram səhifəni yeniləməyə dostlar. Səhifə yenilənsin və 100 Tron gəldiyini görə bilərsiniz dostlar. Mən artıq gördüm. Gördüyünüz kimi 100 Tron mənim valetimə qəşəng bir şəkildə gəlib. Burada necə pul qazanırsınız? Pul qazanmaq üçün Go Game deyəcək və oyuna daxil olacaq dostlar. Burada oyunda maşınlar var. O maşınların hansının birinci gəldiyini təxmin edərək pul qazana bilərik. Yəni 9 dənə maşını seçəndə dostlar toplamda 10 maşını seçəndə 9.8 qazanılır. 9 mənə maşını seçin 0.8 qazancınız olsun. İndi bir də maşınlar var dostlar. Əgər şansınıza güvənirsinizsə, yəni özünüzə çox güvənirsinizsə birini seçə bilərsiniz. Mən 2-ni, 8-i, 7-ni və 5-i seçdim dostlar. Niyə belə seçdim bilmirəm. Betnova tıklayıram indi. Və Betnova tıklayanda 4 tron və Betnov deyirəm və indi bet eləyəcəm sizin gözünüzün qarşısında. Görək nə olacaq? Bet success deyir. Oka tıklayıram dostlar. Buradan çıxıram indi mən oyunu başlamağını gözləyirəm. 6 saniyə qalıb görək inşallah bizim seçdiklərimizdən biri çıxar. 2 5 7 7 8. İndi oyun başladı dostlar. Gördüyünüz kimi bu bizimkilər dirəşirlər. Aha 7 getdi qabağa, 5 getdi qabağa. Belə oyun dostlar. Bu oyun nə vaxt qutaracaq? Elə çox oynamır. Məncə 5-10 saniyə gedir. 8 getmir, 8 ölüb, 8-in ağlayan yoxdur. Görək 7 qabaqdadır, 2 qabağa keçdi, 5 qabaqdadır. Dirəşirlər. Keç, 8 getdi, 7 getdi, 8 getdi, 5. 5 get, 5, 7 getdi, aha. Mən görək bu nə oldu, bu nə vaxt qutarır bu oyun? Belə səhərə kimi gedəcək, bu 5, aha 5 qabaqdadır, belə davam.
5 udduq. Gördünüz kimi dostlar? 5'i seçmişdim de mən 5 uğurluya gəlmişdim. Mən partlatdım. 105.8 dron dostlar. Sonra rahat bir şəkildə 8.5 dron mən pul qazandım dostlar. Siz də daxil olub rahat bir şəkildə oynayaraq belə pul qazana bilərsiniz dostlar. Yəni belə bu qədər asandır buradan pul qazanmaq. İndi başqa şeyləri göstərəcəm dostlar. Buradan pul çəkməm və s. Home bölməsinə geri qayıdıram. Home bölməsindən qayıtdıqdan sonra dostlar, burada sizə nəyə göstərəcəm? Burada göstərəcəyim şeylər arasında nələr var? Bir dən bundan çıxım dostlar. Burada komanda və s. var dostlar. Komanda bölməmiz var. Team member paylaşmaq bonusu var. Paylaşmaq bonusuna daxil olun. Burada nə qədər çox dostunuzu dəvət edirsiniz, bura qədər çox pul qazana bilirsiniz. Dostlarınızın gətirib bura yatırdığı məbləğdən 10% siz. Dostlar, burada share bölməsinə daxil olduq və bu bölmədən siz dostlarınızı dəvət edib pul qazana biləcəksiniz. Necə? Bu linki kopyalayırsınız dostlar. Bəyat dediyim kimi öz dostlarınıza göndərirsiniz. Onlar gəlib bura yatırım elədisə, onların yatırımından bonus əldə edə bilərsiniz. Burada QR kod var dostlar. QR kod vasitəsilə də dəvət edə bilərsiniz. Bu QR kodu dostlar öz telefonunuzdan göstərsəz, onlar sizin bu QR kodla daxil olsalar avtomatik olaraq sizin referalınız olurlar. Yəni rahat bir şəkildə buradan pulunuzu qazana bilirsiniz. Belə bir şəkildə. İndi buradan pul çəkməni göstərim dostlar. Pul çəkmə də həqiqətən çox asandır. Gələcəksiniz bura dostlar pul çəkmək üçün. Valetə bir dəfə tıklayırsınız. Withdraw deyirsiniz Tron dostlar. Burada Tron dedikdən sonra valet adresi deyir. Daxil olursunuz depozit adresini dostlar. Tron seçirsiniz. Hansı network? Məsələn mən Telegram networkünü seçdim deyək tutaq ki. Buradan gəlin bunu kopyalayın dostlar. Kopyaladıqdan sonra bura daxil olun. Valet adresi deyir. Mən bura valet adresini yapışdırıram. Mən bura 5.8 tron çəkəcəm dostlar. İlə çox tron çəkmək istəmirəm. Withdraw-a tıklayıram dostlar. Ödəmə parolu dostlar. Parolu bura daxil edirəm və çıxarma deyirəm. Withdraw deyir, ok deyirəm dostlar. Daha sonra pay passwordu şey dedi. Biləm dostlar, pay passwordu yazdım. Bir dəfə tıklayıram ödəmə çəkiminə və success deyir dostlar. Artıq rahat bir şəkildə mən buradan pulumu çəkdim dostlar. Update password deməyəcəm dostlar mən bura. Çünki mənə bu ehtiyac yoxdur. Yəni gördünüz kimi buradan pulumu çəkdim. İndi hesabıma pulun gəlməyini gözləyirəm. Bəli dostlar, indi isə Binance hesabıma daxil olan və buradan səhifəni bir dəfə yeniləyəcəm dostlar. Səhifəni yenilədikdən sonra depozitimin bura gəlib gəlmədiyini öyrənəcəm sizdən bir yerdə. 5.8 tronum məncə rahat bir şəkildə gəlib hesabıma çatmalıdır və bununla sizə bir şey göstərəcəm dostlar. Bayaq videodan kənar, yəni depozitin gəlməyini gözlədim, bir dənə oyun oynadım və oyunda da 4.8 tron qazandım dostlar. Gördüyünüz kimi 5.8 tron rahat bir şəkildə gəlib hesabıma çatıb dostlar. Siz də bunu oynayaraq rahat bir şəkildə qazanc əldə edə bilərsiniz. Burada gördüyünüz kimi dostlar balansım 104.6-dır. Yəni artıq oyunu oynayan mən balansı rahat bir şəkildə qaldıram. Siz də daxil olub bu oyunu istifadə edə bilərsiniz.